Yaxşısınız. Bura harda su anbarı gedir yoxsa nədir? Bura köndələn çay. Köndələn çay. Ha. Köndələn. Salam əleyküm. Salam salam. Nə tərs? Sağ ol. Köndələn çay. Baxır o ermənilərdən ləzzət edir. Sağ ol, sağ ol. Sağ ol. Köndələn çay. Aha. Burada restoran var idi. Aha. Rəhmətli Orada da köhnə türbə var. Düzdür, görürəm burdan. O qəbirsanlıqdır. Qəbirsanlıq köhnə yadimi türbə də var. Gözəl. Burada belə smatravoydu. Bu gün deyəsən 39 ailə köçür də. 29 bu gün. 39 ailə. Hoş geldin. Qarasata. Köndələn. Super. Yaşasın Azərbaycan, как говорится. Наши быстро, конечно, все застраивают. Прям. Siz уже köçmüsüz? А, Лачин, это лачинцы у нас здесь. У них это ланч. Ну что olsun. Yaşasın Laçın. Çox sağ olun. Çox sağ olun. Salam kamera. Ay sağ ol, salam. Nə tərs? Buraku Laçın. Yaşasın. İnşallah Xankəndidə Laçında yeyib içərik. Sağ olun. Çox sağ ol, var ol. Да, приятно, конечно, когда 400 километрах от Баку узнают. Ну что, поедемте дальше, мои золотые. Сейчас вот переселяют 39 семей. Представляете, как они счастливы. Водохранилище Кёндалян, озеро даже. Вот здесь был когда-то ресторан. Сейчас, правда, ничего нет, но отстроят.